Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Deməli, 2008-ci il Mitsubishi Lancer təqdim edirəm sizə. Ətraflı avtomobili göstərəcəm. 6 ay yatmaq, 6 ay deyən avtomobili yatırdı ya, yüngül xırdapara problemlər var, yəni ayağa qaldırmaq lazımdır, belə deyək. Polar Avrod işləyir, açarsız daxil olması da var imiş. Salonu çox səliqəli vəziyyətdə. Bazar qiymətindən qat-qat aşağı təqdim olunur. Korobkasında bir problem yox, mühərrikində heç bir problem yoxdur. Yüngül saylıkindən yağıqdır, onun da təmirə ehtiyacı var, 100-150 manat xərci var. Android monitor, heç plonkası açılmayıb üstündən qardaşlar. Maşının kuzasında udar yoxdur, yalnız yüngül kosmetik işləri var. Ətraflı avtomobili sizə göstərirəm. Deməli, avtomobilimizin son qiyməti 7400 manat, bir də ofis haqqı. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Keçid alıb səhifədən əlaqə saxlayıb gəlib avtomobili yerində baxa bilərsiniz qardaşlar. Ünvan Əcəmi 14 və 19 sayılı məktəbin yaxınlığı.